Salam, bu videoda sizlere 27 oktyabr tarixində Kainat Tədris Mərkəzində keçirilmiş sınav imtihanında olan sualların, informatika suallarının izahını verəcəm. Başlayaq elə 51-ci sualdan. 51-ci sualda belə deyilir. Aşağıdakı yarım baytlarla kodlaşdırılmış məlumatda eyni və təkrar simvolların sayıları cəmini tapın. Biz bilirik ki, bir baytımız 8 bitdi. Yarım baytımız isə 4 bitə bərabər olar. Deməli, yarım bayt 4 bitdi. Yəni, 4 dənə 0 və ya 1-dir. Deməli, bu sualda da biz, birinci buradakı simvolları tapası olsaq, bunu 4-4 ayırıram. 4 dənə 0 və ya 1, bilirik ki, 4 bitdi. 4-4 ayırıram, hər birində fərqli-fərqli rənglərlə göstərirəm. Çünki bu simvol bununla eyni deyil. Ona görə onu fərqli rənglə göstərirəm. Buradakı simvol yenə bu saydıqlarımızdan deyil. Fərqli bir rənglə də bunu göstərdim. Buradakı simvol yenə başqa rəngdə. Bu simvola baxsam, bu simvolla bu yaşıl rənglədiyim eynidir. 0-111, 0-111. Hər ikisi eynidir. Ona görə hər ikisini eyni rəngdən göstərirəm. Bu isə yenə o birisilərdən fərqlidir. Bunu da başqa bir rəngdən göstərirəm. Deməli, bizə deyilir ki, yarım baytlarla kodlaşdırılmış məlumatdakı eyni və təkrar simvollar sayıları cəmini tapın. Görürəm ki, burada 2 dənə eyni simvol var. Bir-biri ilə eyni olan 2 dənə simvol var. 2 simvol. Üstəgəl, təkrar simvolların sayını deyir. Təkrar bir dənə bu simvol təkrar olunan. 0-111 təkrar olunubdur. Ona görə deməli bir dənə təkrar simvol var. 2 üstəgəl 1 deməli bərabər elədi. Eyni və təkrar simvolların cəmi oldu burada 3. C variantı. Belə. Məsəl üçün belə bir şey verilsə, burada adətən tələbələr çətinlik çəkir bu sualda. Məsəl üçün mən ayırmışam. Tutaq ki, biri A olsun, biri B olsun simvollardan, biri C olsun, biri A olsun təzdən, biri D, biri də təzdən A olsun. Belə. Deməli, belə bir simvollar alınıbsa, mənə deyir burada neçə eyni simvol var? 3 dənə eyni simvol var. 3 dənə A var. Və yaxud mənə deyir neçə təkrar simvol var? Bir dənə təkrar simvol var. Çünki bir dənə təkrar olunan hərf burada A hərfidir. Yəni, eyni və təkrar simvolları bir-birinə qarışdırmaq olmaz. Eyni simvol tamam başqa mənaya gəlir, təkrar simvol tamamilə başqa mənaya gəlir. Onlar bir-birindən yəni üstə düşən bir şeylər deyil. Ona görə onları qarışdırmaq olmaz. Baxaq indi, deməli, 52-ci suala. 52-ci sualda deyilir, 1024 simvolluq əlifbada yazılmış megabayt sözünün yaddaş həcmi belə bir ədədin yaddaşda tutduğu yerdən neçə dəfə çoxdur? 1024 simvollu əlifbadsa, 2 üstü 10-dursa, bilməliyik ki, bu əlifbanın hər simvolu yaddaşda 10 bit yer tutur. Hər simvol 10 bitdir. Megabayt sözündə baxıram ki, 6 dənə simvol var. 1, 2, 3, 4, 5, 6 simvol var. 6 simvol hərəsi də 10 bit olanda bərabər eləyir 60 bitə. Deməli, o sözün yaddaşda tutduğu yer olduğu 60 bit. İndi, bəs bu ədədin yaddaşda tutduğu yer nə qədərdir? Onluq say sistemində biz ədədin yaddaşını belə tapırdıq. Ədəddən böyük, ədədə ən yaxın 2-nin qüvvəti hansıdırsa, onun qüvvət üstünü götürürdük. Verilmiş ədəddən böyük, ümumiyyətlə bu ədəd 2048-dir 2-nin qüvvəti, 2 üstü 11-dir. Sonra davamınca gəlir 4096. Bu ədəddən böyük, bu ədədə ən yaxın 2-nin qüvvəti 4096-dır. Deməli, 4096-da 2 üstündə 12 olduğundan bu ədəd, verilmiş ədəd, kompüterin yaddaşında 12 bit yer tutmuş olar. 12 bit. Baxıram, 60 bit sözün yaddaşı, 12 bitdə ədədin yaddaşı. 60 bit 12 bitdən neçə dəfə çoxdur? 5 dəfə çoxdur. 60-ı 12-yə bölüb bu cavabı ala bilirik biz belə. Növbəti 53-cü sualda. Yaddaş qurğularının tarixi ardıcıllığını tamamlayın. Burada verilib, birinci nəsil kompüterlarda perfokart idi. İkinci nəsil kompüterlarda maqnit lenti idi. Üçüncü nəsildə maqnit diski, dördüncü nəsildə digər, daha da inkişaf eləyən yaddaş qurğuları, daha müasir yaddaş qurğularından istifadə olunmuşdu. Deməli, burada olacaqdı maqnit lenti, C variantı. Ardıcıllıqda maqnit lenti olacaq, belə. Növbəti 54-cü sualda qeyd olunub ki, portlarla bağlı uyğunluğu müəyyən edin. Burada birinci baxıram monitor. Monitor hansı portlarla qoşula bilir? Monitor kompütura bir neçə portla qoşula bilir. Bax, burada deməli HDMI portu ilə qoşula bilər monitor və DVI portu ilə qoşula bilər. Bundan başqa DSAP portu ilə qoşula bilirdi, Vega portu ilə qoşula bilirdi. Bu variantların içində HDMI və DVI ilə qoşula bilər.
Printer yarandığı dövrdən LPT portu ilə qoşulurdu. LPT ilə printer üçün idi. Paralel portuydu. Scanner ve printer üçün. Günümüzdə kiçik həcmli printerləri USB-yə də qoşuruq. USB portu ilə də qoşulur. BC. Üçüncüdə rəqəmsal kamera deyir. Rəqəmsal kamera yenə USB ilə qoşula bilər və onlar üçün ayrıca FireWire portları da olur. FireWire portları ilə də qoşula bilər. Deməli, 1-ə A-yə, 2-yə B-C, 3-ə yenə C-D. C variantı burada hər ikisinə uyğun olmuş oldu. Yəni, kompüterin portlarını burada yadda saxlamaq tələb olunurdu. 55-ci sualda, düzgün olmayan fikri müəyyən edin. A variantında, alqoritmin təsvirində ən geniş tətbiq edilən üsul blok sxem üsuludur, doğrudur. Ən geniş yayılmışı blok sxem idi və ən əyanisi idi. Alqoritmin ən yığcam təsvir forması alqoritmik dildir, doğrudur. Alqoritmik dildir ən yığcam təsvir üsulu. Çünki proqramlaşdırma dilində, alqoritmik dildə biz demişdik ki, maksimum dərəcədə qısa olmalıdır proqram ki, o proqram sürətlə yerinə yetirilmiş olsun. Növbəti C variantında, blok sxem üsulunda kütləvli xassəsi ödənilmir. Artıq bu yanlışdır. Çünki blok sxemdəki figurlar beynəlxalq figurlardır, yəni hər yerdə ondan istifadə olunur. Və kütləvli xassəsi ödənilir. İstənilən halda, məsəl üçün, hesablama üçün nəzərdə tutulub düzbucaqlı və yaxud da şərt üçün nəzərdə tutulub romb. O, kütləvli xassəsi ödənilir. Belə verilməsi yanlışdır. Son şərtli dövrə alqoritmi mütləq bir dəfə icra olunur. Son şərtlidirsə, deməli, hesablama sonra şərt gəlir. Əvvəlcə hesablama, sonra şərt. Deməli, hesablama mütləq bir dəfə yerinə yetirilməlidir. Daha sonra orada şərt yoxlanmalıdır. Deməli, bu da doğrudur. Diskretlik xassəsinə görə ayrı-ayrı aydın addımlardan təşkil olunmalıdır. Doğrudur. Diskretlik elə ayrı-ayrı addımlara bölünməsi idi. Yanlış cavab burada oldu. C variantı. 56-da. Word 2010-da mətnlərin gizlədilməsi hansı lent tabından həyata keçirilir? Mətnlər, bax, burada da gördüyünüz kimi daxil oluram. Home-da, fontun dialog pəncərəsində. Burada hidden əmri var. Hidden əmri vasitəsilə həyata keçirilir. Deməli, mətnlərin gizlədilməsi olacaqdır Home-da. Home tabında. Word 2010-da Home tabının içərisində olacaq belə. Növbəti 57-ci sualda deyilir. MS-DOS-da yanlış fayl adlarını müəyyən edin. MS-DOS əməliyyat sistemində fayl adı üçün qoyulmuş tələblər var idi. Tələblərdən biri buydu. İstifadəçi adı 8 simvol, genişlənməsi, yəni tipi 3 simvolu aşa bilməz idi. Və bəzi qadağın olmuş adlar var idi, onlardan istifadə eləmək olmaz idi. Burada baxan kimi görünür ki, birincisi aşıbdı o limiti, çünki genişlənməsi 4 simvoldu. Bizdə 3 simvoluydu. Olmaz bu. Burada yenə 4 simvoldu. Bunlar olmaz. Deməli, 1-lə 5 olmaz. Ancaq 2-yə baxsam, PRN təkcə yazılsa olmaz. Printeri bildirir. PRN 3 heç bir qurğunu bildirmir. Ona görə olar. O birisi, AUX tək yazılanda olmaz. Bir yazılıbsa yanına artıq mümkündür. Kon tək yazılanda olmaz. Yanına sıfır yazılıbsa mümkündür. Ancaq kom sıfır, sıfırdan 9-a kimi, LPT sıfırdan 9-a kimi yazıla bilməz idi. Book 1-də dediyimiz kimi genişlənməsi çox olduğu üçün o olmaz. Olacaqda C variantı. Genişlənmələrinə görə baxdıq, 3 simvolu açdığı üçün götürdük C variantını. 58-də A variantında. Stelslər rezident antivirus monitorlarını aldadan alqoritmdən istifadə edir. Doğrudur. Demişdik biz, stels öz yerinə faylın virusa yoluxmayan hissəsini qoyur. Yəni, antivirus monitorlarını aldadır. Soxulcanlar mənbəyi bilinməyən elektron poş məktublarından yoluxur. Doğrudur. Parazitlər faylların sürətini yayır. Artıq bu yanlışdır. Faylların yox, parazitlər öz sürətlərini yayır. Faylların sürətini yayan kampanyonlar idi. Filtrlər rezident proqram olmaqla təhlükəli əməliyyatları izləyir. Doğrudur. Polimorflar özlərini kodlaşdırma qabiliyyətinə malikdir. Doğrudur. Polimorf çoxlu şifrələmə metodları var onlarda. Deməli, oldu doğru cavabımız burada C variantı. Yəni, səhv fikri seçin, C variantı oldu, yanlış belə. 59-cu sualda. İkilik say sistemində bir ədəd verilibdir. Bunu 16-lığa çevirin, deyir. İkilikdəki ədədi 16-lıq say sisteminə çevirin. Deməli, ikilikdən 16-lığa keçəndə ədədi axırdan əvvələ 4-4 ayırırdıq. Mən də burada ədədi axırdan əvvələ 4-4 ayıracam. Belə məsafə qoyacam. Yenə burada saydım axırdan əvvələ 4 dənə ayırdım. Ancaq bu hissəyə baxsam, burada 4-də tamamlanmadı. 4 dənə olmadı. Ona görə qabağına sıfırlar atıb 4-də tamamladım. Ayırandan sonra qabağına sıfırlar atdım, 4-də tamamladım. İndi
2'likdən 16'lığa keçid qaydası belə idi. Ədədin rəqəmlərinin üzərinə yazırdım. 8, 4, 2, 1. 8, 4, 2, 1. 8, 4, 2, 1. Burada yazıram. Burada da yazıram yenə 8, 4, 2, 1. Bu rəqəmləri yazandan sonra ədəddə olan sıfırları üstü ilə bir yerdə atıram. Bu lazım deyil, bu lazım deyil, bu lazım deyil. Qaldı burada bir dənə 2. Burada da sıfırları üstü ilə bir yerdə atdım. Birlərin üstünü topladım. 4 ilə birin cəmi elədi burada 5. Burada da sıfırları atıb. Bir dənə sıfır var idi. Onsuz da onu da atıb. Birlərin üstünü toplasam eləyər. 8, 4, birin cəmi. Yəni 13. 13 də bərabərdir D-yə. Deməli olacaqdır 2, 5, D. Doğru cavab variantı kimi. İstənilən halda 2-likdən 16-lığa keçəndə ədədi axırdan əvvələ 4, 4 ayırırıq. Üstünə hər bir dörtlüyün üstünə 8, 4, 2, 1 yazırıq. Sıfırları üstünə bir yerdə atıb hər bir bölmənin birlərin üstündəkiləri toplayıb onun altından qeyd eləyirik. Olur 2, 5, D 16-lıq say sistemində. Növbəti 60-cı suala baxsaq, 60-cı sualda deyilir. Bu rejimdə obyektlərin piktoqramları orta ölçüdə sütunlarda verilir. Bu piktoqramların yanında obyektin adı, tipi, ölçüsü təsvir olunur. Söhbət hansı rejimdən gedir? Deməli, Windows 7-dən söhbət gedir. Baxaq Windows 7-də obyektlərin görünüşünə. Tutaq ki, bu kompüter qovluğudur. Bu da C diskidir. Bunun içərisində hər hansı bir fayla, qovluğa daxil olaq. Məsəl üçün, olsun belə bir qovluq. Belə. İndi mən bunu hal-hazırki rejim details rejimidir. Adı, son dəyişiklik tarixi tipi və fayllar olanda onların ölçüləri də verilir. Content rejimində hər obyektə ayrıca sətir ayrılır. Ancaq burada gəlir tiles rejimi. Obyektlər verilir sütun boyunca. Burada piktoqram, ad, tipi əks olunur. Fayl olduqda faylların ölçüləri də bu rejimdə əks olunur. Orta ölçüdədir və faylların həcmləri də burada əks olunubdur. Burada gördüyümüz kimi. Deməli, bizdə sualda bəhs olunan rejim olmalı idi. Tiles rejimi. Tiles. Burada vəziyyət sətrində səhifələrin nömrələnməsi belə göstərilmişdir. Yəni, burada görürük ki, 23 səhifəlik sənəddir. Kursor 20-ci səhifənin üzərində dayanıb. Ancaq həmin 20-nin üzərinə 29 yazılıb. 23 səhifəlik sənəddir. Kursor 20-ci səhifənin üzərində dayanıb. Həmin 20-nin üzərinə yazılıb da artıq 23. Belə. İndi bizə deyir ki, 8-ci səhifənin üzərində nə yazılar? Necə ola bilər 20-nin üzərinə 29 yazılmaq? Deməli, birdən başlayıb nömrələnməyibdir də. Məsəl üçün, kitablarda, diplom işlərində adətən 5-dən başlayıb nömrələyirlər səhifələri. 5-dən, 3-dən və s. Burada da deməli, birdən başlayıb nömrələnməyibdir. 23 səhifəlik sənədin 20-ci səhifəsində 29 yazılıbsa, deməli, 9 vahid artıq yazılmış olur. 9 vahid artıq. İndi bizə deyir ki, 8-ci səhifənin üzərində nə yazılar? Yenə 9 vahid artıq yazılar. 9 vahid artıq, yəni olar artıq 17. Deməli, burada necə ki 9 vahid artıq yazılıb, burada 9 vahid artıq yazılacaq belə. Bu oldu 61-ci sual. Növbəti, 62-ci sualda. Alqoritmin icrasından sonra S dəyişəninin qiymətini tapın. Deməli, alqoritm budaqlanan alqoritmdir. A-nın qiyməti burada 43-dür, yəni 43 A-ya mənimsədilib, mənfi 1 B-yə mənimsədilib. Gəlirəm, burada qiymət hesablayıram. B-nin yeni qiymətini hesablayıram. B bərabərdir. A-nın qiyməti 43, çıxılsın. B vurulsun 4. B-nin qiyməti də mənfi 1, vurulsun 4. Mənfi 1, vurulsun 4. Deməli, mənfi 1-i 4-ə vuranda mənfi 4 eləyir, bir dənə də burada mənfi var, olacaq üstə gəl 4. Yəni, olacaq 43, üstə gəl 4, bərabər oldu burada 47-yə. Deməli, B-nin qiyməti 47-dir artıq. İndi aşağıya gedirəm. Aşağıda A böyükdür B-dəndirsə, onda bunu hesabla. Əks halda bunu hesabla. A-nın qiyməti 43, böyükdür B-nin qiymətindən 47-dəndirsə, görəm ki, doğru deyil. Deməli, əks halda olan hissəni hesablayaram, bunu hesablayaram. Burada da C bərabər olar. A-nın qiyməti deməli 43, çıxılsın B-nin qiyməti 47. Oldu cavab mənfi 4. Yəni, B variantı. Mənfi 4. Budaqlanan alqoritmdir. Burada dəyişənlərin hər dəfə yeni qiymətlərindən istifadə eləmək lazımdır. Köhnə yox, yeni qiymətləri ilə hər dəfə işləmək lazım idi. Belə.
Növbəti sual, 63-cü suala baxsaq. Uyğunluğu müəyyən edin. Burada qeyd olunub. References, view, insert. Burada abzasın birinci sətrinin bir neçə sətri tutacaq ölçüdə böyük yazılması. Bu insertin içindəki drop cap əmri idi. Drop cap. Deməli, A variantı aid olacaqdı burada insertə. A variantı olacaqdı insert. Sonra, sənəddəki qrafik obyektlərin adlandırılması. Bunlar referensin içində idi. Burada var idi caption bölməsi. Insert caption. Qrafik şəkildi, o birisi düsturdu və s. bunların adlandırılması olacaq referensin içərisində. Yəni, deməli, B variantı uyğun oldu burada birincisinə. Sətirlərin nömrələnməsi page layoutdadır. Burada yoxdur. Cari anda Word-də açıq olan sənədlərin siyahısına baxmaq view-dadır. Burada view-un içərisində qeyd olunur. Cari anda açıq olanların siyahısına baxmaq, birindən digərinə keçmək üçün istifadə olunur bu. Ondan sonra, deməli, səhifə sonu istinadların əlavə olunması yenə referensin içərisindədir. Səhifə sonu footnote, səhifə sonu istinadların əlavə olunması olacaq referensin içərisində. Yəni, referensi 1-i də uyğun oldu. 1-ə B-yə, 2-yə D, 3-ə isə A. 1-ə B-yə, 2-yə D, 3-ə isə oldu A. Y variantı. Belə. 64-cü sualda Word mətin prosesorunun page layout lent tabına daxil deyil. Aşağıdakı əmrlərdən hansı deyir? Page layoutu açsaq burada, göz qabağında page layout tabı. Burada watermark var. Watermark əmri orada var. Ondan sonra bookmark yoxdur orada. Bookmark o insertin içindəki əmrlərdən idi. Wrap text. Wrap text yenə page layoutun içində var. Wrap text. Bax burada qeyd olunubdu. Track changes. Tracking, track changes. Review-un içərisində verilir. Burada bu page layoutun içində yoxdur. Shading. Shading əmr olaraq page layoutun içərisində yoxdur. Sadəcə düzdür. Burada page border-a daxil olanda shading tabını görə bilərik. Burada bu tab olaraq görünür. Altında əmrlər isə bunlar görünür altındakı əmrlər. Shading əmr olaraq home-un içindədir. Bu burada. Əmr olaraq home-un içərisindədir. Line numbers isə page layoutun içərisindədir. Line numbers. Deməli, burada page layout tabına daxil olmayanlar bookmark, ondan sonra shading və track changes olardı. 2, 4 və 5 oldu Y variantı. Belə. İndi növbəti sual Excel-dəndir. Baxsaq suala. Burada deyir ki, düstur B5 xanasında olan düstur. Bax, B5-də idi. B5-də. Köçürülübdür A11 xanasına. A11-ə köçürülübsə, düsturda dəyişiklik necə olub burada? Bax, 5-dən 11-ə gəlibdir. Sətirlər 6 vahid artıbdır. Sətirlər 6 vahid. B-dən A-ya gələndə isə sütun bir dənə azalıbdır. Hərf bir dənə azalıb, rəqəmlər 6 vahid artıbdır. İndi bu düsturda onu tətbiq edeyim. Bərabərdir yazacağım. Dollar S dəyişmir. Qabağında dollar olan dəyişmirdi S. Sətir artıq yoxdur sətirin qabağında dollar. Sətir 6 vahid artmalıdır. Oldu 3 oldu 9. Üstə gəl. Sütun bir dənə azalır. D-ni bir dənə azaltsam. S. Sətir olduğu kimi qalır. Çünki qabağında dollar var. S. Dollar 5. Ondan sonra vurulsun. Vurulsun. A-nın qabağında yenə dollar var. Dollar A olduğu kimi qalır. Burada 1 qeyd olunubdur. Sətir nömrəsi. Qabağında dollar yoxdur. 6 vahid artmalıdır həmin 1. Olacaqdı 7. 1-i 6 vahid artırdıq 7. Minus 3, sabitlər dəyişmir. Sabitlər olduğu kimi qalır. Minus 3 yerində qalacaq. Oldu. S9 üstə gəl. S5 vurulsun. A7 çıxılsın 3. S9 üstə gəl. S5 vurulsun. A7 çıxılsın 3. Yəni, oldu burada doğru cavab variantı. B variantı. Belə. B variantı doğru cavab variantı oldu. Bu da oldu 65-ci sual. Növbəti 66-cı sualda. Excel-də kitaba yeni iş vərəqinin əlavə olunması. Lap Excel proqramını açıb orada bir-bir baxsaq. Kitaba yeni vərəqin əlavə olunması əmrləri. Deməli, burada qeyd olunubdur. Vərəqin kontekst menyusundan insert. Vərəqin kontekst menyusundan insert əmri. Buradan yeni vərəq əlavə eləmək mümkündür. Ondan sonra Home Lent tabının Sales Lent qrupunun insert əmri. Home-dakı Sales-in insert əmri. Yeni vərəq əlavə eləyir. Belə də mümkündür.
Vərəqin adı üzərində mausun sol düyməsini 2 dəfə vurub açılan pəncərədən heç nə açılmır. Vərəqin adı dəyişdirilir. Yəni bu olmaz. Klaviaturadan Shift F11 və bu işarə, buradakı işarə bax, işarənin üzərinə gələndə onsuz da qeyd olunur Shift F11. Deməli, bunların hər ikisi ilə mümkündür. Mümkün olmayan variant burada olduğu C variantı. Adı üzərinə 2 dəfə vurduqda adı dəyişir. Yeni vərəq yaranmaz. 67-də silsilədə sonuncu yazılacaq ədədi və həmin ədədin hansı xanaya yazılacağını müəyyən edin deyir burada. Baxıram ki, silsilə rows sətir boyunca artır. Sətir boyunca artır. Gross həndəsiz silsilədir, dəfə ilə artır. 3 dəfə artır, artım addımı var. Stop value isə dayandığı yerdir. 1000-ə qədər gəlir. Deməli 8-dir. 3-ə vuracam, eləyəcək 24. 24-ü təzədən yenə 3-ə vuracam. Həndəsiz silsilədir çünki vurma ilə gedir. Eləyər 72. 72-ni təzədən yenə 3-ə vurdum. Elədi 216. Hələ 1000-ə çatmayıbdı. Deməli bir dəfə də 3-ə vura bilərəm. 72-ni 3-ə vuranda 216 eləyirdi. Daha sonra 216-nı təzədən burada 3-ə vursam, 216-nı 3-ə vursam eləyər 648. Və bu hansı xanaya yazılar 648? Təzədən 648-i 3-ə vurmaq istəsəydim 1000-ə aşırdı. Ona görə burada dayanacağam. 648 hansı xanaya yazıldı? D-dən sonra gələn Y və birinci sətrin kəsişməsində Y1 xanasına yazılmış oldu. Deməli cavab olacaqdı 648 və Y1 xanası. Yəni C variantı. Sətir boyunca artan həndəsiz silsilədir. Bu olsa ədədsiz silsilə olardı. Artım addımı 3-dür. Sonuncu 1000-də dayanmalıdır. Ona görə olacaq burada C variantı doğru cavab. Növbəti, Access proqramında hansı tip sabitdən istifadə olunmur? Access-in sabitləri bunlar idi. True, false, null və boş sətir. Burada not adında sabitdən istifadə olunmur. Not access-in içində istifadə olunan məntiq əməlləridir. O sabit deyil. 69-cu. Kompüter şəbəkələrində əlaqənin yaradılması üçün istifadə olunan kommutator və ya çevirmə qurğusu, daha doğrusu keçirmə qurğusu hansıdır deyir. Burada kommutator deyirsə, istənilən halda biz bunu switch götürərik. Switch onun üçündür. Switch kommutatordur. Yəni ağıllı şəkildə bir kompüterdən digərinə ünvanlı şəkildə siqnalların ötürülməsi üçün istifadə olunur. Modem burada siqnalları çevirmək üçündür, təkrarlayıcı gücləndirmək üçündür siqnalı. Şlüz lokalı qlobala bağlayan kompüterdür, yəni çevirmə qurğusu, keçirmə qurğusu və yaxud da sayılmaz bu. Körpü düzdür. Switchin bir növüdür, ancaq müəyyən funksiyasını ödəyən bir növüdür. Yəni tamamilə onu bir switch kimi götürə bilmərik. Eyni protokollu şəbəkələr arasında əlaqə yaradır sadəcə. Amma switch götürəndə switch ümumi halda gedir. Switch kompüterlər arası əlaqə yaradır. Yəni kommutasiya edir siqnalları. Ona görə burada doğru cavab kimi götürürlər artıq switch. Körpü onun bir növüdür. Şlüz tamamilə başqa bir funksiyanı yerinə yetirir. Lokalı qlobala bağlayır. O birisilər də həmçinin. Burada oldu doğru cavab switch. Daha sonra 70-ci sualda Accessories qovluğunun alt qovluğu olan Ease of Access qovluğunda yerləşən bu proqram vasitəsilə kompüterdə yerinə yetirilən bütün əməliyyatlar səslə ifa olunur. Səslə ifa olunur deyir. Baxaq burada Accessories qovluğunun içərisində. Accessories qovluğunun içərisində əlilliyi olan şəxslərin istifadəsini asanlaşdıran Ease of Access var idi. Burada narrator var. Burada narrator üzərindəki o izahından da görürsünüz ki, nağıl eləyir. Adından da məlumdur. Yəni, hara daxil olsaq getdiyimiz yerləri bizə danışır. Yəni, çıxışa verir səsi, bizə danışır. Bir də belə bir proqram var. Bu isə artıq özümüz səslə idarə eləyirik. Hara getməsi lazım olduğunu özümüz səslə deyirik. Bunu biz özümüz diktə eləyirik. Bunu isə kompüter özü danışır. Burada da bizə deyir ki, yerinə yetirilən bütün əməliyyatlar səslə ifa olunur, olacaq narrator. Belə. Task schedule sistemə tapşırıqlar verir. Task tapşırıqdır, schedule cədvəldir. Cədvəl üzrə tapşırıq verir. Sound recorder bizim səsimizi yazır, diktafondur. Magnifier burada. Bu ekran lupasıdır, ekranın görünməyən hissələrini böyüdür, daha yaxşı aydın eləyir. Speech recognition-da dediyimiz kimi artıq gedəcəyim, yəni daxil olacağım yerlərin səsindən özüm deyirəm. Burada doğru cavab variantı olardı, D variantı. Belə. Növbəti 71-ci sualda. Burada deyilir ki, aşağıdakı doğru hökmləri seçin. Internet Explorer 93-cü ildə yaradılmış ilk brauzerdir. Yanlışdır. İlk brauzer 3W-dur.
Kiçik alt şəbəkədə yerləşən şlüzlər, xarici şlüzlər adlanır, yanlışdır. Kiçik alt şəbəkə deyirsə daxilidir. Böyük alt şəbəkə deyirsə xarici şlüzlərdir bunlar artıq. Belə. Deməli, bu da yanlışdır. Modemin buraxılış qabiliyyəti bodlarla ölçülür, yanlışdır. BPS vahidi ilə ölçülür. BPS bərabər olur hələ bod vurulsun bitə. Oradan biz bodu tapa bilərik. Modemin buraxılış qabiliyyəti bod deyil. Wi-Fi internetə naqilsiz qoşulma üsuludur. Doğrudur, simsizdir. IGP, internal gateway protokol, internal daxili şlüz protokoludur. Burada xarici yazılıbdır. Xarici EGP olmalıydı, external gateway protokol. Deməli, 5 yanlışdır. Şlüzlər 2 cür olur, daxili və xarici. Doğrudur. Yəni, buna plus qoyuram. Browser, web qovuşaqlarda olan informasiyalar və HTML sənədləri göstərmək üçündür. Doğrudur. Web səhifələrə daxil olmaq üçün browserdən istifadə edirik. Deməli, burada doğru cavab variantı oldu 4, 6 və 7. 4, 6, 7. Daha sonra kompüter qrafikasından bir sual qeyd olunubdur. Maya proqramının alt vasitələrinə aiddir, deyir. Maya proqramında birinci olur modelləşdirmə. Modelləşdirmədən istifadə olunur. Ondan sonra fiziki modelləşdirmə olur. Vizuallaşdırma olur. Və animasiya olur, rendering mərhələsi. Belə bu mərhələlərdən təşkil olunur. Deməli, Maya proqramının alt vasitələri oldu fiziki modelləşdirmə, modelləşdirmə, vizuallaşdırma və animasiya. 2, 4, 5 və 8. 2, 4, 5 və 8. Belə. Daha sonra 73-cü sualda deyir ki, burada verilənlər bazası cədvəlində bu şərtini ödəyən smartfonları qiymətə görə artan sırada düzün. Əvvəlcə bu şərti ödəyən smartfonları tapaq burada. Deməli, kamera 12-dən yuxarı olanlar hansılardır? Yalnız 12-dən böyüklər. Olacaqdır 1, 2, 3 və 6. 1, 2, 3, 6. Və ya verilibdir, və ya prosesor bərabər olsun Qualcomm-a. Prosesoru Qualcomm olan 1, 5 və 6 olacaqdır. 1, 5, 6. Bunların ikisinin birləşməsi olar 1, 2, 3, 5, 6 birləşməsi oldu. 1, 2, 3, 5, 6. Sonra verilib AND, AND. Və deyir ki, yaddaşı 64-dən kiçik olmasın. Kiçik olmasın deyirsə, deməli, 64-dən böyük bərabər olanları tapırıq. Böyük və bərabər ola bilər, kiçik olmasın. 64-dən böyük bərabər budur, budur, bir də budur. Yəni, 2, 5, 6-dır. 2, 5, 6-dır. Bu ikisinin də kəsişməsi bizə verər 2, 5, 6-nı elə. Ortaq olanlar üstə düşənlər oldu 2, 5, 6. Belə. İndi bizə deyir ki, smartfonları qiymətə görə. Bax, tapdığımız cavab buydu. 2 idi, 5 idi və 6 idi. Qiymətə görə deyir, artan sırayla düzün. Baxsam, qiyməti bunların içində, 3 dənəsinin içərisində ən aşağı olan 5-di. 238. Sonra 675 olandı, yəni 2-di. Sonra isə 785 olan olur, yəni 6 olur. Deməli, artan sırayla düzdük burada. Oldu doğru cavab 5, 2 və 6. Növbəti 74-cü suala baxsaq, bu da Excel haqqındadır bu sualda. Excel-dən bir fraqment verilibdir. Deməli, bizdən nə istəyir? Bizdən D5 xanasının qiymətini istəyir. D5 də budur. Deməli, sum D1-dən D4. Nöqtəli vergül olduğu üçün ancaq D1-dən D4. Yəni, D1-lə D4-ü burada toplayaram. D1-i hesablasam, D1-də yazılıb belə. Sum B1 nöqtəli vergül S3. B1 nöqtəli vergül S3. Yəni, 8 ilə 12-ni topladıq, elədi 20. Daha sonra, bizə lazımdır daha sonra D4 xanası. D4-də də D2 xanasından bəhs edir. Deməli, bunu da hesablaya bilərəm. Product verilib, product hasildir. B5-i, yəni 6-nı vurar, deməli, A3-ə, A3-də də yazılıb 3. Onu da vurar 1-ə, yəni true-ya. Cavab elədi burada 18, deməli, bu xananın da qiyməti 18-dir. Sonra, len B3, B3, len xanada olan simvolların sayını tapır. Yəni, baxsa burada 3, 6, 7 dənə simvol var. Bunda cavabı oldu 7. İndi bura keçirəm. Deyir ki, əgər D1 böyükdür D2-dəndirsə. D1 20-dir, D2 18-dir. 20 böyükdür 18-dəndir. Deməli, doğrudur. Onda xana içinə yazar birinci rəqəmi, yəni 30-u. Əks halda xana içinə yazardı 45-i, doğru olmasaydı. B2
B1, D1 böyükte D2'den olduğu için, şərh doğru olduğu için xana içinə yazdı burada 30'u. Sam D1 ilə D4'ü topla. D1'in qiyməti 20'dir, D4'ün qiyməti isə 30'dur. 20 ilə 30 toplayanda eləyir 50. Deməli, D4 xanasının qiyməti bizdən tələb olunan xananın qiyməti bərabər oldu 50'yə. Belə. Excel proqramında bu funksiyalardır. Müxtəlif formatlı riyazi funksiyalar, mətindir, məntiqi funksiya verilibdir. Hər birinin işlədilmə qaydasını yenə kanalda yerləşən videolardan izləyib öyrənə bilərsiniz. 75-ci sualda uyğunluğu müəyyən edin deyir. Odigo, ICQ, MIRC verilibdir. ICQ, MIRC bunlar dünyaca məşhur çatlar idi. Bugün günümüzdə elə də çox istifadə olunmasa da çatlardan o dövrdə çox məşhur idi. Əsasən də ICQ. Deməli, 1-ə uyğundur. Burada Y variantı. 1-ə uyğundur Y variantı. Alta Vista, Bing, Archie. Bunlar axtarış sistemidir. Düzdür, Alta Vista günümüzdə daha artıq demək olar istifadə olunmur. Ancaq axtarış sistemi sayılır o da. Netscape Navigator, Mozaik, Amigo. Bunlar isə browserlərdir. Yəni 3-ə də uyğun gələcək burada D variantı. 3-ə də D. 1-ə Y, 2-yə B, 3-ə D. Bu da oldu proqram təminatının uyğunluğu və 75-ci sual. Hələlik bu qədər. Bu sınaqdan da növbəti sınağında izahında görüşənə dək. Sağ olun.